Sumqayıtda bir kafe var. Daha doğrusu bu kafe. Bu kafe, yəni kitablı kafe. Adı da D&B-dir. Əvvəlcə elə bildim ki, bu ingilis sözüdür. Sonra məlum oldu ki, D&B yəni dədə-baba kafesidir. Buranın çox gözəl aurası var. Maraqlı kitablar, dadlı kofe, dadlı şirniyyatlar və ən əsası isə mehriban kollektiv. Bunu mən çox bəyəndim. Burada hər cür kitablar var. Və məktəb ləvazimatları da var. D&B-də ən çox xoşuma gələn buranın sərbəstliyi oldu. Kim istəsə kofe içir, kim istəsə kitab oxuyur, kim istəsə hətta burada buranın işçiləri ilə əyləşib müxtəlif kart oyunları oynayır. Mən D&B məkanını çox bəyəndim. Həm burada əyləndim, həm də bilik topladım.